Deməli, ehtimal nəzəriyyəsindən 26-cı suala baxırıq. Deməli, deyir ki, bir zəri atdıqda 1 və ya 6 xalın düşməsi hadisəsinin ehtimalını tapın. Hissə-hissə həll eləyək məsələni. Ümumiyyətlə, bir zəri atdıqda neçə hal baş verir? Ümumiyyətlə bir zəri atdıqda 6 dənə hal baş verir. Həmin vaxtı 1 və ya 6 xalın düşməsi. Deməli, istənən durum ya 1-dir, ya da 6-dır. İstənən durum. Siz deyir, 1 və ya 6-nın düşməsi. İstənən durum 2 haldır. Ümumiyyətlə, atanda 6 dənə hal var. Amma istənən durum 1 və ya 6-nın düşməsidir. 1 və ya 6-nın düşməsi hadisəsinin ehtimalını tapın. Ehtimalı tapanda istənən durumu ümumi duruma bölürük. Cavab 3-də 1. D variantı. Beynəlxalq şahmat turnirində 10 şahmatçı iştirak edir. Püşkatmada Rəcəbovun Karpovla düşməsi ehtimalını tapın. Şahmat turnirində 10 şahmatçı iştirak edir. Hamı bir-biri ilə oynayacaq. Əvvəlcə fikirləşək görək neçə dənə oyun olur burada. 10 dənə şahmatçı var. Hər kəs bir-biri ilə oynayır. Görəsən neçə oyun var? Bunu fikirləşək. Görəsən neçə oyun var? Gəlin bunu 10 şahmatçını azaldaq, eləyək 4 dənə şahmatçı. Deməli, 1, 2, 3, 4 dənə şahmatçı var. Hamı bir-biri ilə oynasın. Görək neçə dənə oyun var burada. 1 ilə 2 oynayır. 1 ilə 3 oynayır. 1 ilə 4 oynayır. Deməli, bir adam digər 3 nəfərlə oynayır. Bir adam 3 nəfərlə oynayır. Bir adam 3 nəfərlə oynayır. Düzdür? Növbəti adam da yenə 3 nəfərlə oynayır. Növbəti adam da yenə 3 nəfərlə oynayır. Növbəti adam da. Deməli, bir adam 3 nəfərlə oynayır. Burada 4 nəfər var deyə 4 nəfər də hərəsi 3 nəfərlə oynayırsa 12 dənə oyun eləməlidir əslində. Amma nəyi nəzərə almalıyıq burada? 1 ilə 2 oynadığı oyun elə 2 ilə 1-in oynadığı oyun sayılır. Yəni 1 ilə 2, 2 ilə 1 eyni şeydir. 1 ilə 3, 3 ilə 1 eynidir. 1 ilə 4, 4 ilə 1 eynidir. Deməli, hərəsindən 2 dənə sayılır burada. Onda oyunun sayı 12 dənə yox, 12-ni 2-yə bölük 6 eləyir. Aydın oldu. Əgər mənasını başa düşmürsənsə, düsturla işləyək. N dənə adam varsa, hamı bir-biri ilə oynayırsa, neçə oyun olar? Onu tapmaq üçün belə eləyik. N, vuraq N çıxaq 1, bölək 2. Bir də deyirəm, N dənə adam var. N dənə adam, hamısı bir-biri ilə oynayırsa, neçə dənə oyun alınır? Bunu bilmək üçün N vuraq N çıx 1 bölü 2. Məsələn, 8 adam var. Hamısı bir-birindən oyun oynayır. Neçə dənə oyun əmələ gəlir? 8 vur 8-dən bir dənə az 7 bölü 2. İndi bizim məsələdə də 10 dənə şahmatçı var. Görək neçə dənə oyun alınır burada. 10 vuraq 9 bölü 2. 45 dənə oyun var. Deməli, ümumiyyətlə 45 oyun var. Orada hansı oyunu istəyir bizdən? İstənən durum hansıdır? Rəcəbovla Karpovun qarşılaşır. Rəcəbovla Karpov bir dəfə qarşılaşır burada. İstənən durum deməli bir dənədir burada. Ehtimal nədir deməli? 45-də 1. Belə. Bunu bir dəfə də təkrar eləməkdə fayda var. Surətlənsin deyə. 10 şahmatçı var. Tez tapırıq birinci addımda neçə oyun olur burada? 10 vuraq 9 bölü 2. İstənən hansı oyundur? Təkcə Rəcəbovla Karpovun oyunudur. Bu bir dənə oyundur. Bu turnir boyunca bunlar bir dəfə qarşılaşır. Deməli, istənən durum ancaq bir oyundur. 45 oyun var, amma bunların istədiyi bir dənə Rəcəbovla Karpovun oyunudur. İlk dəfə o oyunun çıxma ehtimalı 45-də 1-dir. Məsələn, burada belə bir şey desəydi ki, 10 dənə oyun var.
Rəcəbovla Karpovun və yaxud da tutaq ki, Johnla tutaq ki, olsun Messinin oyunu. Məsəl üçün. Rəcəbovla Karpovun oyunu bir oyun, Johnla Messinin oyunu 2 dənə oyun. Deməli bu istənilən durum burada 2 dənədir. Ona görə ehtimal 45-dən 2 olurdu. Torbada eyni ölçülü 3 qırmızı və 2 qara köyrə var. Torbada eyni ölçülü 3 dənə qırmızı və 2 qara köyrə var. Sadəcə rəngləri fərqlənir. Bu torbadan təsadüfən 4 köyrə götürdük də. Bunu işləmişik biz. Ümumiyyətlə 5 dənə köyrə arasından götürülür. Neçə köyrə? 4 köyrə. Ümumi deməli kombinzon 5-4. 4 dənə köyrəcik götürülür. Hardan götürülür? 5 köyrə arasında. Ona görə ümumimiz 5-dən 4-dür. İndi görək burada nə istəyir? Torbada bir qara köyrəcik qalması. Biz həmişə qalanla işləmirik də, götürülənlə işləyirik bu tip misallarda. Bir dənə qara köyrə qalırsa, bir qara köyrə qalırsa orada. Görürsünüz də 3 dənə qırmızı, 2 dənə qara köyrə var orada. Torbanın içində bir dənə qara köyrənin qalması üçün sən gərək 3 dənə qırmızını götürəsən və bir qaranı götürəsən. Bir də deyək, bax, torbada 3 qırmızı, 2 qara köyrə var. Diqqətlə qulaq as, düşünə qulaq as, başa düşəsən. Torbada 3 dənə qırmızı, torbada 3 dənə qırmızı və 2 dənə qara köyrə var. Bax, torbanın içində 3 dənə qırmızı, 2 qara köyrə var. Bu deyir ki, götür və bir qara köyrə qalsın orada. Deməli, bir qara köyrə qalması üçün biz nələri buradan çıxartmalıyıq? Qırmızını və qaranın birini. Deməli, bir qara köyrə qalması üçün biz nələr götürməliyik buradan? 3 dənə qırmızı və bir qara götürməliyik. Ona görə məsələni biz dəyişirik. Deyirik ki, ümumilikdə 4 köyrə götürülür. Ümumilikdə 4 dənə köyrə götürülür. Onların 3-ünün qırmızı, birinin qara olması ehtimalını tapın. İstənilən durum deməli budur. Qalma ilə işləmirik, götürülənlə işləyirik. 4 dənə köyrə götürülür. 4 dənə köyrə götürülür. 3-ünün qırmızı, birinin qara olması ehtimalını tapın. 3-ünün qırmızı, birinin qara olma ehtimalını tapın. İstənilən deməli 3-ünün qırmızı, birinin qara olma ehtimalı. 3 dənə qırmızını 3 dənə qırmızı arasında seçirik. Bir qaranı da 2 qara arasında. Kombinzon 2-dən 1. Ehtimal kombinzon 3-3, kombinzon 2-1 və kombinzon 5-4. Belə. İndi bunu hesablayaq. Bunu nətər hesablayırıq? Bax. Nətər hesablayırıq? Kombinzon 3-3. Əgər eyni ədədlərsə kombinzon 1-ə bərabərdir. Eyni ədədlərsə kombinzon 1-dir. Sonra əgər 1 varsa burada, elə bir ki, nəyi seçirsənsə, bu ədədin özüdür cavab. Sonra kombinzon 5-dən 4. 5-dən 4. Yenə arada görsə burada bir fərq var. Orada da yenə bu ədədin özünü götürə bilirik. 5. Deməli, aşağıdakı cavab 5-dir, yuxarıda da 1 vuraq 2-dir. Cavab 5-dən 2. Oldu. İndi bunun kombinzon hissəsini oturtduraq yerinə. Bu hissəni başa düşdük biz. Kombinzon hissəsini oturtduraq yerinə. Qoy tam başa düşəsən ki, söhbət nədən gedir. Məsələni dəyişdirər eləyə bilərsən. Bax. Bax. Kombinzon n düşsə sən cavabı n yazarsan. Məsələn, kombinzon 7 düşsə 7 yazarsan. Kombinzon 6 düşsə 6 yazarsan. Bu 1. 3 dənə idi, birini öyrəndik. Keçək bu birisinə. Kombinzon 8-dən 1, kombinzon n-dən 1, kombinzon 2-dən 1. Bir onu elə buradakı ədədin özüdür. Cavab n, 8, 2. İkincisini də öyrəndik. Məsələn, içindəki bütün ayrıntını öyrənmək lazımdır. Kombinzon məsələn 7-dən 6, kombinzon 10-dan 9, kombinzon 20-dən 19, kombinzon 8-dən 7. Bunların arasındakı fərq 1-dirsə, elə cavab böyük ədədin özüdür. 7, 10, 20, 8. Belə. İndi həmin məsələni bir dəfə də işləyək. Torbada 3 qırmızı və 2 qara köyrəcik var. Buradan təsadüfən 4 köyrəcik götürülür. Deməli, ümumimiz nədir? 5-dən 4-ü seçmək.
Bir dənə qara kürəcik qalmasını istəyirlər bunlar. Bir qara kürəcik qalması istəyirlər. Və nəyin götürülməsini istəyirlər? Bir qara kürənin qalması üçün 3 dənə qırmızı götürülməlidir. Və buradan bir qara götürülməlidir. İstənən durum deməli budur. 3 dənə qırmızının götürülməsi, 3-dən 3, bir qaranın götürülməsi, 2 qara arasından birinin seçilməsi budur. Ehtimal 3-dən 3, 2-dən 1, 5-dən 4. Öyrəndik ki, arada fərq 1-dirsə, böyük ədəd cavabdır. Əgər 1 varsa yenə böyük ədəd cavabdır. Eynidirsə cavab 1-dir. Yekun 5-də 2. Və salam. Bax belə bütün ayrıntısı ilə bunu yadda saxlamaq lazımdır. Gəldik bura. Bunu silək. Torbada 4 qırmızı və 3 qara kürə var. Torbada 4 qırmızı və 3 qara kürə var. Deməli 7 kürə. Buradan təsadüfən 5 kürəcik götürülür. Deməli ümumi durum kombinezon 7-dən 5-dir. Oldu? Və torbada bir qara, bir qırmızı kürəciyin qalmasını istəyir. Bir dənə qara, bir dənə qırmızının qalmasını istəyirsə, bəs nəyin götürülməsini istəyir? Nəyin götürülməsini istəyir bu? Bir qırmızı qalmaq üçün deməli 3 dənə qırmızının götürülməyini istəyir. Bir qaranın qalması üçün deməli 2 dənə qaranın götürülməyini istəyir. Bir də deyirəm, bir dənə qırmızının qalmasını istəyirsə, deməli 3 dənə qırmızını götürür ki, bir dənə qırmızı qalır, düzdür? 3 dənə qırmızının götürülməyini istəyir. Bir qaranın götürülməyi üçün deməli, bir qaranın qalması üçün deməli 3 qara arasında 2 qaranın götürməyi istəyir. Onda istənilən durum kombinezon 3-ü hardan götürəcək? 4-ün arasından. Kombinezon 4-dən 3 vuraq. 2 qaranı hardan götürür? 3 qara arasından. Kombinezon 3-dən 2. Ehtimal kombinezon 4-dən 3, kombinezon 3-dən 2, kombinezon 7-dən 5. Biz bilirdik arada fərq 1 olanda burada böyük ədəddir cavab. Arada fərq 1 olanda cavab böyük ədəddir. 7-dən 5-i də belə hesablayırlar. Belə eləyirlər. 7 faktorial, 7-dən 5 çıxırsan 2 faktorial və 5 faktorial. Deməli 7-ni götürür yerinə yazırıq 5 faktorial, vuraq 6, vuraq 7. 5 faktorial gedir, 42-nin 2 bölündə 21 düşür. 21-lə 3 ixtisar gedir, 7-dən 4. Bunların içindən hamısını siz başa düşdünüz. Bircə dənə, hamısı çünki köhnə misalda izah olunan kimi idi. Bir dənə bu hissəni məşq eləyək. Kombinezon 7-dən 5. Kombinezonun düsturu n faktorial, n çıxaq n faktorial və n faktorial. 7 faktorial, 7 çıx 5, 2 faktorial və 5 faktorial. 7-ni götürür yerinə yazırıq 5 faktorial, vuraq 6, vuraq 7. 2 faktorial, vuraq 5 faktorial. 5-lər gedir, 42-nin 2 bölündə 21 eləyir. Belə. Deyir ki, şəkildəki diaqramda avtomobilin qət etdiyi məsafənin zamandan asılılığı göstərilmişdir. Saatlar üzrə gedilən yolun modasını tapın. Sualı başa düşmək çox çətindir. Mən bilirəm ki, abituriyentlərin çoxu bu sualı başa düşə bilməzdi. İlk dəfə çıxsaydı, həqiqətən başa düşməzdi. Sualı yaxşı verməyiblər, yaxşı formada verməyiblər. Heç mənasını başa düşmək olmur. Həqiqətən sualın mənasını başa düşmək olmur. Bu tip sual əgər bir də çıxsa onu belə işləyəsiniz. Birinci saatdan ikinci saat arasında nə qədər fərq var? 1 saat fərq var. 2 ilə 3 arasında nə qədər fərq var? 1 saat fərq var. 3 ilə 4 arasında 1 saat fərq var. 4 ilə 5 arasında 1 saat fərq var. 0 ilə 1 arasında 1 saat fərq var. Hamısının arasında 1 saat fərq var. Bu 1 saat ərzində burada 1 saat ərzində 90 kilometr gedib. Bu 1 saatda 90 kilometr yol gedib əlavə. Birinci saatdan ikinci saata keçən o 1 saat aralığında da 90-dan 180-ə qaldığı üçün 90-dan 180-ə getdiyi üçün orada da 90 kilometr yol getmiş olub. Birinci saatdan, saat 3'dür. 1 saat keçib olub saat 4. 3'dən 4'ə kimi bir də baxıb ki, bu 90 kilometrdən 180 kilometr qalxıb. Yenə 90 kilometr getmiş olub. İkincidən üçüncünün arasına yenə 1 saat var.
Amma həmin yerdə 180-dan 230-a qalxmış olub 50 kilometr gedib. Biraz yavaş sürüb yəqin ki burada. Sonra 3-cü saatla 4-cü saat arasında da 1 saat fərq var. Məsələn, saat 17-dən 18-ə kimi. Baxıb ki, 180 km-dən 230-a qalxıb bu. Və yaxuddan 230-dan 300-ə qalxıb. Deməli, 70 km gedib burada. 4-cü saatla 5-ci saat arasında da 1 saat fərq var. Baxırsan ki, bu 300 kilometr göstərmişdi orada, əvvəl maşında. Sonra görüb ki, 5-ci saat tamamında 390-dadır bu. Deməli, orada da 90 kilometr getmiş olub həmin aralıqda. Deməli, bu bir dəfə 50 gedib, bir dəfə 70, 3 dəfə də 90. Modan istəyir, moda ən çox təkrarlanan. Deməli, 90 kilometr yol getmiş olub bu. Məsələni anlamaq çox çətindir, belə özü çətin deyildi. Gəldik bura. 2 zəri atdıqda, eyni zamanda atdıqda, o saat burada dayanırıq. Burada dayanıq. 2 zəri atdıqda ümumiyyətlə neçə dənə hal var? 2 zəri atdıqda ümumiyyətlə 36 hal var. 2 zəri atdıqda 36 dənə hal var. Üst üzə düşən halların fərqinin sadə ədəd olması hadisəsinin ehtimalını tapın. Mən demişdim ki, sizə 2 zəri atdıqda qeyd eləyin hamısı. 1-in 1-i, 1-in 2-si, 1-in... Bu mütləq qeyd olunmalıdır. Vaxt getsə də qeyd eləməlisən ki, orada diqqətsizlik eləməyəsən. Oldu? Sonra 3-ün 1-i, 3-ün 2-si, 3-ün 3-ü. Bunların hamısını tez qeyd eləyirsən. 4-ün 1-i, 4-ün 2-si, 4-ün 3-ü, 4-ün 4-ü, 4-ün 5-i, 4-ün 6-sı. 5-in 1-i, 5-in 2-si, 5-in 3-ü, 5-in 4-ü, 5-in 5-i, 5-in 6-sı. 6'nın 1'i, 6'nın 2'si, 6'nın 3'ü, 6'nın 4'ü, 6'nın 5'i, 6'nın 6'sı. Oldu qeyd edəndə onda diqqətsizlik eləmirsən. 2 zəri atdıqda 36 dənə hal var. Üst üzə düşən hallar fərqinin sadə ədəd olması, hadisəsinin ehtimalı tapır. Görək, neçə hal da sadə ədəd verir fərq. Məsələn, 2-dən 1 çıxanda 1 eləyir, 1 sadə deyil, 0 da sadə deyil. 3-dən 1 çıxanda 2 eləyir, sadədir. 4-dən 1 çıxanda 3 eləyir, sadədir. 6-dan 1 çıxanda 5 eləyir, bu da sadədir. 2-dən 1 çıxanda 1 eləyir, sadə deyil. 2-dən 2 çıxanda 0 eləyir, sadə deyil. 3-dən 2 çıxanda 1 eləyir, sadə deyil. 4-dən 2 çıxanda 2 eləyir, sadədir. 5-dən 2 çıxanda 3 eləyir, sadədir. 6-dan 2 çıxanda 4 eləyir, sadə deyil. Fərqi özün yoxla, məndən qabaq özün yoxla. 3-dən 1-in 2-si sadədir. 3-dən 2-sin 1. 0. 1. Sadə deyil. 5-dən 3-ün 2. Sadədir. 6-dan 3, 3 sadədir. 4-dən 1 çıxanda 3 eləyir, sadədir. 4-dən 2 çıxanda 2 eləyir, sadədir. 1 eləyir, 0 eləyir, sadə deyil. 1 eləyir, 2 eləyir, sadədir. Çıxanda 4 eləyir, sadə deyil. 3 eləyir, sadədir. 2 eləyir, 5-dən 3 çıxanda, sadədir. 1 eləyir, sadə deyil, 0 eləyir, 1 eləyir. Altdan 1, 5. Sadədir. Altdan 2 çıxanda 4. Altdan 3, 3. Sadədir. Altdan 4, 2. Sadədir. Altdan 5 çıxanda 1 eləyir, sadə deyil. 0 sadə deyil. Neçə halda? 1, 2, 3. Biraz dəqiq say. 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16. 16. O 36'da 16. 4'ə bölsən eləyir 9'da 4. Cavab Y variantı. Əla. Gəldik bura. Deyir ki, diaqramda 2017-ci ildə, 2018-də, 2019-da Bilal, Yusif və İbrahimin kütlələri vermişdir. 2017-ci ildə məsələni anlamaq lazım. 2017-ci ildə Bilal da, Yusif də, İbrahim də çıxıb tərəzinin üstünə öz kütlələrini yazıblar ora. Üstündən bir il keçib 2018-ci ildə yenə üçü də çıxıblar tərəzinin üstünə öz kütlələrini qeyd ediblər. 2019-cu ildə yenə çıxıblar tərəzinin üstünə qeyd ediblər kütlələrini. Bunu da diaqramda göstəriblər. 2017-ci ildə bax bu Bilal görürsünüz də, Bilal nədir Bilalı göstərən burada? Bax bu Bilaldır. Bu kərpişlər. Dalğalı Yusifdir. Böyrü üstə zolaqlı xətt İbrahimdir. Bilalın çəkilərinə baxaq. Bax Bilalda 34 kilodur. 36 kilodur, 40 kilodur Bilal. 34'dür, 36'dır, 40'dır. Yusifə baxaq.
Dalğalı deyir. Yusif 24 kilodur. Sonra 28 kilodur. Sonra 26 kilodur. İbrahim 28 kilodur. 26 kilodur. 32 kilodur. Bütün ədədləri yazdıq. Kütlə göstərən ədədlərin modasını tap. Yəni demək istəyir ki, kütlə göstərən ədədlərin hamısını yaz. Yazdım bütün kütlələri. O 3 il ərzində hamısını, bütün kütlələri yazdım, qarışdırdım bir yerə. Deyir modasını tap. Yəni ən çox təkrarlanan ədəd hansıdır? Baxıram ki, ən çox təkrarlanan ədəd 28-dir. 2 dəfə təkrar. 26 da 2 dəfə təkrar. 26 28 modadır. Cavab Y variantı.